Her yıl Meksika'da Hocalı faciasının kurbanları anılır. Meksika Hocalı soygurumunu resmen tanıyan ülkeler sırasında birincidir. Real TV'ye açıklama veren Meksika Birleşmiş Tatları'nın deputatı Agustin Garcia Rubio Hocalı soygurumunun temsil ettiği ülke tarafından 2012 yılının fevral ayının ikisinde resmen tanındığını bildirdi. Sí, claro que sí. E, pues de hecho podemos hacer un poco de historia. 2011-ci ildə bizim deputatlar palatasında Xocalı soyqırımı tanınıb. Meksika tərəfi faciə qurbanlarını yad edir və təəssüfünü ifadə edir. Hələ ötən ilin bu günü biz Meksiko şəhərində qaldılmış Xocalı abidəsinin önündə böyük tədbir keçirdik. Orada bir çox ölkələrin səfirləri də var idi. Hazıki xarici işlər nazirimiz o zaman Meksiko şəhərinin məri idi. Meksika hər zaman beynəlxalq hüququn tərəfdarı olan bir ölkə olur. Onur bundan öncə deputat Muñoz Ledo bu qətnamənin irəli sürülməsində və qəbul edilməsində xidmətlər ünmuş parlamentarlardan biridir. Bu təşəbbüsün sayəsində Azərbaycan xalqının yaşamış olduğu bu faciəni Meksika xalqı tanıdı və ona şərəq çıxdı. Sr. Porfirio Muñoz Ledo inició para apoyar en este sentido al pueblo azeroi Qeyd edək ki, 2012-ci ilin avqust ayının 22-sində Meksika şəhərinin tarixi mərkəz rayonu ərazisində Tlaxcoaque Xocalı meydanının və burada Xocalı soyqırımı qurbanlarının xatirəsinə ucaldılmış abidənin açılış mərasimi keçirilib. Meksika tərəfi Ermənistanın Azərbaycanın ərazisinə təcavüzü ilə bağlı mövqeyini dəfələrlə müxtəlif səpkili bəyanatlarda əks ettirib, Xocalı soyqırımını bəşəriyətə qarşı ən qatı cinayət kimi təqdim ediblər.